Salam dostlar, bilmirəm indi, çoxunuz yaqın ki yatır, yaqın ki yatmır, bilmirəm. Sadəcə istədim görüm ki, kim yatmış, kim oyaq deyirlər. Salamlayıram, Bakıda gecdir bilirəm. Deyiləcəyim bir neçə söz var idi əslində, ona görə çıxdım qarşınıza. Hamınızı salamlayıram, xoş gəldiniz. Deyəcəyim sözlər də əslində Rusiyada olan hadisələrlə bağlıdır. Ondan başlamaq istəyirəm. Zaman-zaman demişəm ki, baxmayaraq ki, bizim tariximiz eynidir, uzun müddət bir ölkədə yaşamışıq, amma yaqın ki, salam Əli bəy, hamınızı salamlayıram. Rusiya ilə bağlı, yaqın ki, yenə də çox fərqli millətdir və biz rusları sanki bilirik, tanıyırıq kimi davranırıq, amma əslində heç də tanımırıq. Görürsünüz, nəticə bu oldu ki, Rusiyada cəmaat qalxdı Moskvanın ortasında. 50 minə yaxın, indi bu saat telekanal Dojd var. Ona baxırdım YouTube-da. Və xeyli insan küçələrdə idi. Bilirsiniz, adam baxanda, necə deyim, paxıllığı tutur. Çünki Rusiyanın rejimi bizimkindən doğrudan da xeyli qəddardır və Rusiyanın aparatı, dövlət aparatı bizimkindən dəfələrlə, bəlkə 100 dəfə güclüdür. Bunlar təbii ki, belə anlayışlardır ki, bunu ölçmək mümkün deyil. Ölçmək, yəni dəqiq belə ölçü ilə demək niyyətində də deyiləm. Başa düşürsünüz ki, məcazi mənada deyirəm. Amma Rusiyanın bütün bu təşəkkürlər Miraz Ərbəy. Rusiyanın bu dövlət aparatının bu qədər güclü, bu qədər qəddar, bu qədər qorxuducu olduğuna baxmayaraq, Rus vətəndaşları özündə, bilirsiniz, yəqin ki, özünə hörmət edirlər bizimkilərdən fərqli olaraq. Yəni, onları müəyyən qədər, müəyyən dərəcəyə qədər əyə bildilər, amma ondan o yana keçə bilmirlər də, başa düşürsünüz. Dediyim budur. Rusların da yəqin ki, artıq müqavimət nöqtəsinə varıldı. Yəni, Ruslar bundan daha çox əylə bilmirlər və töküldülər küçəyə. 50 min deyirlər Moskvada, 50 min nəfər çıxmışdı küçəyə. 50 min Moskvanın əhalisinin təqribən 14 milyon olduğunu nəzərə alsaq, o qədər də böyük rəqəm deyil. Amma bunu unutmamaq lazımdır ki, onlara simpatiya bəsləyən, onlara rəğbət bəsləyən və küçələrə çıxanların fikirlərini bölüşən yəqin ki, 1,5 milyon insan olar Moskvada ən azından. Yəni, yenə də bu təxminləri görmürəm, bilmirəm. Bu yaxınlarda Rusiyada keçilmiş bir neçə ictimai rəy sorğusuna baxdım. Azərbaycandan fərqli olaraq orada hələ ictimai rəy sorğusu keçirmək olur, mümkündür. Bir neçə təşkilat var ki, onların rəy sorğularına inanılır. Belə ki, Moskvada Putinin və rəsmi qəzetlərinin göstərdiyi kimi vəziyyət o qədər də sakit deyilmiş. Moskva şəhər dumasına, Moskvanın şəhər parlamentinə seçkilər bu qədər təşviş yaratdısa, indi istər-istəməz insan oturub fikirləşir də öz ölkəsinə, oturub fikirləşirəm ki, məsələn, Rusiyada bu mümkündürsə, niyə görə Azərbaycanda mümkün deyil? Fikirlərimin çoxu əslində acınacaqlıdır. Bu müqayisə bizim xeyrimizə deyil. Hər hansı bucaqdan yanaşsanız buna, hər hansı prizmadan baxsanız Rusiyadakı vəziyyətə və bizim vəziyyətə, müqayisə bizim xeyrimizə olmur təəssüf ki. Məsələn, Bakıda olmasın 50 min, olsun 10 min, küçələrə çıxarmı? Bunu fikirləşirəm. Küçələrə çıxan elektoratın sayı nə qədərdir? Bu maraqlıdır. Küçələrə çıxan elektorat hansı müxalifət partiyasının ardınca gedəcək və şəhərin küçələrinə çıxacaq? Bu maraqlıdır mənə. Məsələn, baxırsan, mitingə bizdə 7-24 sleep time-dır. Bilirəm, başa düşürəm, sizdə gecdir. Amma eyni dünya, eyni zamanda ABŞ neft qiymətlərini aşağı salarsa dünyada demokratik proseslər sürətlənər. Tofiq bəy, neft qiymətləri məsələsi çox əhəmiyyətlidir təbii ki, amma Azərbaycana pul axını demək olar ki, qutarıb.
Pul axını qutarsa belə məsələn, Azərbaycan hökuməti yenə də bu pulları sizdən qopardacaq. Bu ya digər şəkildə. Söhbət neft gəlirlərindən getmir əslində. Onsuz da neft gəliri gələndə sizə gəlmirdi ki. Səhv yanaşmadır, Rusiya iqtidarının sərbəst toplaşma azadlığı və Əliyevgilin eyni hüquqa münasibətini müqayisə etmək kifayətdir ki, Əliyev rejiminin qəddarlığını görəsiz. Qadirli Rəşad. Rəşad bəy, müəyyən dərəcədə sizinlə razıyam. Amma eyni zamanda Rusiya hökuməti elə belə öz demokratik olduğuna görə, öz demokratik təbiətinə görə vermir bu imkanı insanlara sərbəst toplaşma. İnsanlar tələb edir. Bizim cəmaat oturub, müəyyən qruplar da oturub, gözləyirlər ki, cəmaat qalxsın, cəmaat da oturub, gözləyir ki, yəni, bilirsiniz, bir dənə mesaj gəldi mənə, deyirlər ki, cəmaat arasında bu narazılıq olanda 5 manatlıq pensiyanı qaldırırlar, cəmaat da bu 5 manatlıq pensiyanın qalxmasına görə, ya maaşların qalxmasına görə, susur, oturur, pısı yatır, belə bir ifadə işlətdilər, mən belə başa düşdüm. Bilirsiniz, yenə də hər şey qayıdır cəmaata. Məsələn, siz bunlara baxanda, siz bu Rusiya vətəndaşlarının Moskva küçələrinə çıxmasına baxanda, ola bilərmi ki, siz həsrət çəkməyəsiniz? Ola bilərmi ki, siz paxıllıq hissi keçirməyəsiniz? Məncə deyil. Məncə, yəni, etiraf etməsəniz də, görürsünüz ki, Rusiyada, Moskvada bu mümkündür, Azərbaycanda mümkün deyil. Bir tərəfdən cəmaatın passivliyini nəzərə alsaq, cəmaatın qorxaqlığını yəqin ki, nəzərə alsaq, cəmaatın yəni, tələb etməməsini, müəyyən məsələlərdə öz haqlarını tələb etməməyə razı olduğunu nəzərə alsaq, digər tərəfdən də bu formulanın başqa hissəsi var. Hansı qüvvələrin ardınca gedirlər? Yəni, Azərbaycanda bu cür qüvvələr varmı? Salamlar Nuridə xanım. Azərbaycanda bu cür qüvvələr varmı? Öz ardınca insanları küçələrə çıxara biləcək, hökumətdən şəhərin mərkəzində miting keçilməsi, zoopark kimi, stadion kimi, yəni hər tərəfi bağlı, polis kordonundan keçmək, yoxlanış, yəni belə miting olmur. Yəni bu nə dərəcədə cəfəngiyyətdir mən bilmirəm, yəni mən görməmişəm belə bir şey ki, insanları elə bil, sanki aeroportun yoxlanışından keçirib mitingə buraxasınız. Yəni, yoxdur elə şey. Yenə də deyirəm, hökumətdən ummaqla deyil bu təəssüf ki, Rusiya vətəndaşlarının bizə öyrədə biləcəyi çox şey var. Digər tərəfdən, bu Putin rejiminin müəyyən dərəcədə təhlükə hiss etdiyini göstərir. Çünki onlar əslində baxıb görürlər ki, insanları həbs etməklə, baxın nə qədər cavanları həbs ediblər. Yəni, bu nəsil dəyişmə məsələsi var burada. Rusiyada Sobol mübarizəsi ilə seçilir. Bəli, Sobol seçilir. Məsələ ondadır ki, Azərbaycanda da Lyubov Sobol kimi çoxlu insanlar var. Amma eyni zamanda bilirsiniz, yəni baxın, Rusiyada müqavimət hansı güşələrdən gəlir. Ənənəvi müxalifət deyəlim onlara, ondan gəlmir. Ənənəvi müxalifət, məsələn, Yabloko partiyası ciddi rol oynayır orada, yəni baxsanız görərsiniz. Amma eyni zamanda reperlər, cəmaat arasında tanınan insanlar, inteligensiya, yeni-yeni tamamilə tanınmayan insanlar çıxır ortalığa və mübarizə bundan başlayır. Təəssüf ki, biz eyni simaları görürük, eyni şüarları görürük 30 il, eyni taktikanın tədbiqini görürük və indiyənə kimi mənim anlaya bilmədiyim və bilirsiniz, məni izləyənlər bunu yaxşı bilir ki, mən həmişə bu məsələyə qayıdıram, insanların novxanaya aparılması kimi. Yəni, mən ona görə zarafatla belə bir status yazdım ki, görəsən novxanının küçələrinə 50 min Azərbaycanı sığarmı? Rusiyanın paytaxtı Moskvada, şəhərin ortasında, Sağırov meydanındakı insanların sayını görərək düşündüm ki, mümkündürmü Novxanının küçələrinə bu qədər insanı çıxarmaq? Çünki görüldüyü kimi, bizimkilər Novxanda miting keçirirlər. Yəni, hər dəfə mən aldanıram, bilirsiniz, hər dəfə mən, bizdə belə bir psixologiya var, hamın cənnətə düşmək istəyir, amma heç deyim, ölmək istəmir. Təəssüf ki, belədir. Və zamanı gəldi. Yəni, zamanı gəldi ki,
mən bilirsiniz həmişə yuvarlaq, yumuşaq deyirəm bunların hamısını. Amma zamanı gəldi, mənə də təsir elədi Moskvadakı bu protest. İndi durub yazsan ki, bizim millət artıq yorulub və əksəriyyəti bu cür rəzil gündə yaşamaqla başlayın, razılaşıb. Qısası torpaqları verib şərəfsizliyə alışdırdılar bu milləti hər bir sahədə. Deyəcəklər ki, milləti təhqir edir, amma həqiqət budur. Rıza bəy, bəzəm. Rıza bəy, mən sizinlə razılaşmalıyam təəssüf ki. Təəssüf ki, yenə də necə də yuvarlaq desəm, necə də yumuşaq şəkildə bunu desəm, amma geci tezi bunu etiraf etməliyik ki, problem elə bizim millətdədir. Bizim millətin passivliyi, bizim millətin mentaliteti, bizim millətin ay mənim nəyimə lazımdır, o getsin, bu getsin. Mən də sonra geridə qalıb bəhrələri toplayım da. Cəmaat İsmail çıxsın küçələrə, Əli çıxsın küçələrə, Vəli çıxsın küçələrə. Nə isə tələb etsinlər və cəmaat üçün bunu qazansınlar. Sonra mən də öz evimdə otura-otura bunun bəhrələrini yeyim. Belə deyək də bunu. Çox acınacaqlı nəticədir əslində. Təəssüf ki, bunu bir zaman etiraf etməliyik. Yəni, güzgüyə baxıb hər birimiz, yəni bilirsiniz, biz məsələn çox müəyyən hallara gələndə deyirik ki, uşaqlarımızı sevirik, uşaqların gələcəyi bizi maraqlandırır və s. və ələxir. Biz uşaqlarımızı sevən millət olsaydıq, biz onların, hansı ölkəyə onları qaçırdaq, bu barədə yox, öz ölkəmizdə onlar üçün necə şərait yaradaq ki, insan kimi, adam kimi, adam balası kimi yaşasınlar, bu barədə danışardıq da məsələn. Düz demirəm. Yoxsa hər kəs öz uşaqlarını qaçırdır xaricə, oğlum orada oxuyacaq, qızım burada oxuyacaq. Məsələn, mən də gəldim Amerikada oxudum, nə oldu? Sizə açıqca deyirəm ki, öz hülyalarınızda gördüyünüz kimi, buradakı həyat cənnət deyil. Amerikanın başdan ayağa xeyli problemləri var. Avropanın xeyli problemləri var və mən bu problemləri bilmirdim. Çünki mən Avropaya gedəndə cibimdə Amerika pasportu, Amerika turisti kimi gəlirəm. Zahiri görünüşü rahatdır. Mən heç vaxt heç bir narahatçılıqla üzləşmirəm. Çünki bir dəfə üzləşdim, yenə də Amerikan pasportunu çıxartdım, qoydum stolun ortasına, aeroportda. Oyun çıxartdım başlarına. Haqq etdilər bunu. Amma mən onun ötəki tərəfini görmürdüm. İndi bu son bir neçə həftə ərzində bizim kanalımız üçün hazırladığımız reportajlar nəticəsində başlayıram öyrənməyə ki, Azərbaycandan gedən başqa üçüncü dünya ölkələrindən gedən mühacirlər Avropada çox böyük çətinliklərlə özləşirlərmiş. Kamplarda yaşayırlar, insana nalayiq şəraitlərdə yaşayırlar və çoxunu sonra geri qaytarırlar. Problem budur. Bilirsiniz, yəni uşaqlarınızı Avropaya göndərməklə deyil, uşaqlarınızı ölkədən qaçırmaqla deyil, bu ölkənin vətəndaşları üçün günahlamaq lazımdır mənim zənnimcə və bunun yollarını mən bilmirəm. Yəni, bilsəydim deyərdim, bilsəydim mən də bunun üzərində mübarizə aparardım, mən mübarizəni bacardım qədər aparıram. Çalışıram xalqıma dürüst məlumatı çatdırım, yəni mənim gücüm buna çatır. Dürüst məlumatı çatdırım, öz fikirlərimi paylaşım, bəlkə kiminsə xoşuna gələr, bəlkə kiminsə ağlına batar, bəlkə kimsə bunların üzərində başqa fikirlər müəyyənləşdirib, yəni gələcəkdə başqa bir addım ata bilər. İsmail bəy, siz də yaxşı bilirsiniz ki, Amerikada çalışdıqda insanın əməyinə qarşılıq verilir, nəinki Amerika, hətta Avropada, Mehman Musalı. Mehman bəy, mən Amerikada, mənim çox yaxşı günlərim olub. Çox pis günlərim olub. Amerikada iş tapmaq o qədər də asan deyil bir tərəfdən. Baxmayaraq ki, mənim gözəl təhsilim var idi. Baxmayaraq ki, mən bir neçə dildə çox sərbəst danışıram, o cümlədən ingilis dilində, Amerikanın dilində. Mən uzun müddət işsiz qaldım. Yəni, bunu da açıqlayaq, bunu da etiraf edək. Mən uzun müddət özümə layiq görmədiyim işlərlə məşğul oldum, yəni adi işlərlə. Eyni zamanda, yəni mən bunlardan utanmıram, çünki mən oğurluqla məşğul olmadım. Mən kiminsə haqqına girmədim. Amma yenə də Amerikadakı vəziyyət anladığınız qədər o qədər də gözəl deyil. Bu ölkənin vətəndaşları, bu ölkədə anadan olan insanlar burada evsiz, eşiksiz qalırlar, körpülərin altında yaşayırlar. Və mən bu insanları görürəm, tez-tez görürəm.
Yəni indi siz təsəvvür edin ki, Azərbaycandan gəlir. Yəni Amerikaya çəhrayı gözlüklə baxmaq lazım deyil. Hər bir ölkəyə onun real o ölkədəki real vəziyyəti görmək lazımdır. Yəni belə insanlarımız var ki, onların maksimum arzuları gedib Almaniyada sosial almaqdır. Yəni Almaniyanın sosial təminatını. Adam bunu özünə necə sığışdırır, mən bilmirəm. Yəni sənin bütün istəyin, arzun odur ki, gedəsən Almaniyada tamamilə xarici bir ölkənin hökumətinin başına oturasan ki, yəni mənə pul ver, mənə yemək ver. Mən necə şəraitdə yaşayım? Yəni bilmirəm, mən özünə hörməti olmayan insana özünə hörmət nə olan şeydir, necə anladasan mən? Mən bunu bilmirəm. Dilini, yolunu bilmirəm. Sadəcə demək istədiyim budur ki, mənim zənnimcə ən yaxşı yolu budur ki, Azərbaycanın gələcəyi üçün özümüzü vətəndaş hiss edək birinci. Sonra da yaşadığımız ölkədə vəziyyəti dəyişdirməyə çalışaq. Mən açıq etiraf edirəm ki, mən Azərbaycanda yaşayaraq, müəyyən səbəblərə görə, yaşayaraq bu işə, bu mübarizəyə tövhə verə bilmirəm. Ona görə mən bacardığımı xaricdən eləyirəm. Və mənim zənnimcə, xaricdə yaşadığıma görə, mənim əllərim daha açıqdır. Azərbaycanda əlim qolum bağlıdır. Yəni, mən Azərbaycanda tutalım ki, dediklərimin %1-ini desəydim, mən çoxdan həbs olunmuşdum. Görürsünüz ki, Azərbaycan hökuməti heç kimdən utanmadan, heç kimdən ürkmədən, öz cəmaatından qorxmadan, Allahdan qorxmadan, hər bir tənqidi yanaşan jurnalisti, fəalı, elementar vətəndaşı, nə jurnalist, nə fəal, nə bir şey, nə siyasi partiyanın heç bir bağlılığı olmayan insanı narkotik maddəsi ilə tutur, basır içəri. Utanmırlar da, heç kimdən nə özlərindən utanırlar, nə yüzgəyə baxan deyirik, utanırlar. İsmail bəy, mən başqalarını bilmirəm, 2011-ci ildə gəlmişəm və hər bir şəraitim var. Yəni əziyyət çəksən, məncə burada nəsə əldə etmək olur. Yəni bunu pis başa düşməyin, mən başlayın, sizin xətrinizi çox istəyirəm, sadəcə yəni bu mənim şəxsi fikrimdir. Bunu Mehman bəy misalı yazır mənə cavab olaraq. Mehman bəy, mən çox yaxşı başa düşürəm sizi. Yəni, mənim xətrimə dəymir dedikləriniz. Yəqin ki, sizin bəxtiniz gətirib və siz məndən daha yaxşı şəraitdə yaşamışsınız. Mən Amerikada bir şəraitdə yaşamamışam əslində. Amma hər cür günüm olub mənim. Bunu demək istəyirəm. Mənim pul qazandığım vaxtlarım da olub, mənim çətin vaxtlarım, çox çətin vaxtlarım da olub. Yəni, ona görə heç kimi Amerikadakı həyatı ideallaşdırmağa çağırmıram. Mehman bəy, yəqin ki, siz də məndə böyük məmnuniyyətlə öz ölkəmizə qayıdardıq, öz ölkəmizdə yaşayardıq və öz ölkəmizdə vəziyyəti yaxşılaşdırmaq üçün tövhə verərdik. Yəni, mən belə başa düşürəm. Amma təəssüf ki, bizim üçün imkanlar yaradılmır və bizə bu cür icazə verilmir. Yəni, necə deyim, başlayayım bura, bir quş qondu balkonumuza, nəsə, ağzında nəsə tutub, yağğırıyıb, nəsə gətirib. Getdi, nəyəsə, sərçəydi. Sizə zaman-zaman burada həyata baxıram, hərdən istəyirəm, çəkim göstərim ki, burada adi insanların belə bir yəni, həyatlərində hərdən tülkü görürəm bizim həyatımızda qaçışır, doğuşanlar görürəm, sər-sər marallar gəlir bura. Yəni, çoxlu maraqlı heyvanlar var, yəni, necə, harda yaşayırlar, indiyənət kimi bu qədər insanın arasında necə, yəni, yox olmayıblar, mən bilmirəm. Amma Amerikanın maraqlı təbiəti var. Nəsə, qayıdaq başqa məsələyə, qayıdaq danışdığımız məsələyə. Mənim gördüyüm, mənim anladığım durum belədir. Biz bacardığımız qədər öz ölkəmizdə vəziyyəti dəyişdirməliyik və hökuməti buna məcbur etməliyik. Məsələn, dəfələrlə qayıtdığım bir nümunə var. Nümunə də ondan ibarətdir ki, başlayayım, mən bunları qabağa sarım. Ki bəlkə suallar gəlsə sualları da itirdim, yox itirmədim, suallar gəlsə onlara cavab verərəm. Belə ki, xanımlar, cənablar, dediyim budur. Bahar, Ərəb baharı zamanı, Ərəb yazı zamanı hökumət bizdən qorxdu, hökumət bizim reaksiyamızdan, təxmin etdiyi reaksiyadan qorxdu.
və Azərbaycanda rüşvətxorluğu dərhal yox etdilər. Demək ki, hökumətin buna imkanı var. Hökumət bu rüşvətxorluq sisteminin piramidasının başında İlham Əliyevdir. Ona görə istədiyi zaman əmr verə bilər və bu rüşvətxorluq piramidası yox ola bilər. Amma sonradan gördülər ki, yox, Azərbaycan xalqından təpki gəlməyəcəkdi zatən. Ona görə nəyə görə özümüzü gəlir axınından məhrum edirik? Gəlin, davam eləyək. Ona görə rüşvət davam elədi. Belə ki, xalq, daha əvvəl dediyim tezisi sizin üçün təkrarlamaq istəyirəm. Dünən efirimdə demişdim bunu. Xanımlar, canımlar, başlayayım, bir mesaj oxuyum. Gülmirə Aslanova. Bəli, haqlısınız, mənim yoldaşım jurnalist Polad Aslanov DTX-nın əməkdaşlarının sərhəddə rüşvət alması ilə bağlı yazılar yazırdı və həmin yazıları pul müqabilində silmədiyi üçün şərliyərək bu ilin iyun ayının 12-sində sərhəddə saxladılar. Cinayət məcəlləsinin 274-cü maddəsi ilə cinayət işi açıb dövlətə xəyanətdə ittiham etdilər. 58 gündür istintaqı aparan orqan bir fakt sübut təqdim edə bilmir. Amerikada qanunlar işləyir, bizdə isə qanunlar kasıblar üçündür. Bəli, Gülmirə Aslanova. Gülmirə xanım, xahiş edirəm, mənə özəl mesaj yazın, biz sizinlə əlaqə saxlayaq. Maraqlı olar söhbət eləmək bu barədə. Amerikaya qayıtmaq istəyirəm, əgər, madəm ki, Amerikadan danışırıq. Amerikada çox maraqlı hadisələr baş verir əslində. Neçə gündür Prezident Trumpın kabinetindən insanlar istifa verir dalbadal. Bugün ölkə Department of Homeland Security, yəni Ölkə Təhlükəsizliyi Nazirliyinin, Bədən Təhlükəsizliyi Nazirliyi, belə bir axmaq adı var təşkilatın. Onun müvəqqəti başçısı belə istifa verdi. Bugün sadəcə restorandaydım sər-sər, gözümə sataşdı, xəbəri eşitməmişəm, sadəcə onun manşetini gördüm, CNN-ə baxırdılar orada. Dünən Kəşfiyyat Agentliyinin başçısının müavini, onu da məcbur etdilər, istifa versinlər. Və neçə aydır Prezident Trump kəşfiyyatın başçısını təyin edə bilmir. Yaqın ki, bu işə gəlmək istəyənlər yoxdur, yaqın ki, öz kariyerasını gördüm Gülmirə xanım, oldu. Yəni Prezident Trumpın kabinetinə gəlməklə öz kariyerasını məhv etmək istəyənlərin sayı azdır. Çünki Prezident Trump gedəndən sonra Amerika tarixində ən böyük ləkələrdən biri olduğu yaqın ki, cəmaatın ağlına gələcək artıq. İndi başa düşmürlər, çünki bilirsiniz, insanlar lümpendir. Hər bir ölkədə insanların əksəriyyəti lümpendir. Düşünməyən bir sürü. Və bu sürünü həmişə yönəltmək lazımdır. İnsanlar siyasəti düşünmürlər. İnsanlar adətən çox materialist, çox maddiyyat məsələlərini düşünürlər. Hardan tapım, nə yiyim, nə qədər maaş alım, nə geyinim, uşaqlarımı necə dolandırım. Mən onları buna görə qınamıram, bu normal bir şeydir. Məsələn, mənim o qədər siyasiləşmiş şəxs olduğum öz-özlüyündə normal deyil. Mən hər şeyi siyasi prizmadan görürəm. Yəni, Amerikada böyük bir abıçılıq baş verir. Eyni zamanda bu yaxınlarda 600 nəfəri birdən-birə Amerikanın mühacirət agentliyi Amerikanın Mississippi ştatında, canıbında yerləşən bir toyuq zavoduydu, yəni belə bir quşçuluq fermasıydı. Bu cür belə bir müəssisəni mühasirə alıb, 600 nəfəri birdən həbs ediblər Amerika mühacirət qanunlarını pozduqlarına görə, Amerikada qeyri-qanuni olduqlarına görə və bunu sırf media üçün elədilər ki, media görsün, media bu barədə yazsın, Prezident Trumpı dəstəkləyən o bir kütlə quş beyinlər həzz alsın bundan ki, Prezident Trump bizi, bizə verdiyi sözün dalında durur, qeyri-qanuni mühacirləri filan beş məkan. Əslində, bu insanlar hamısı vergi ödəyicisi idi. Bu insanların uşaqları Amerika məktəblərində oxuyur. Elə vəziyyət elə bir yerə çatmışdı ki, bağışlayayım burada, eşyarısı uçuşur burada. İndi başıma gəlməsə yaxşı olar mənim bəxtimdən. Belə ki, Prezident Trump və onun mühacirət agentliyi, halbuki indi demokratik namizədlər hamısı yox, çoxu, bu təşkilat ICE deyirlər ona,
Immigration and Customs Enforcement. Yani mühacirat ve gömrüğün tətbiq etmesi. Bu hüquq mühafizə orqanıdır öz özlüyündə. Yani salam Nikuri v efir. Salam. Okay, oldu. Da Kuri Piristan. Həmin bu mühacirat agentliyinin ümumiyyətlə bağlanmasını istəyirlər. Belə bir çoxlu insan prezident üzümsə gələn prezident seçkilərində bu kimi platformalardan çıxış edir. Я понимаю, что плохо смотрится, amma təəssüf ki, siqaret çəkmək istəyir canım. Ah. Belə ki, 600 nəfəri həbs etməklə baxın. Bu 600 nəfər şəhərdə yaşayır, vergi ödəyicisidir. Bu adam maaş qazanır və sonra dükanlarda həmin bu pulları xərcləyir. Yerli infrastrukturlara, infrastruktura pul yatırır bu ya digər şəkildə. Hərə, yəni gələn, yəni evlərə gələn işıq pulu, qaz pulu, su pulu, flan pulu, o pul, bu pul bunları ödəyir. Yəni 600 nəfərin birdən-birə tutulmasına mühacirət agentliyinin belə həbsxanaları yoxdur. Həbsxanalarda yeri yoxdur. Yəni bunu düşünmədilər. Axırı nə olacaq bu işin? Hə, 600 nəfəri tutduq, kameralar göstərdi, bizi, biz nə qədər qəhrəmanıq, ölkəni düşünürük filan 5 metən. Amma bu insanların aqibəti nə olacaq bilinmədi. Tutdular, apardılar. Gördülər ki, aralarında diabet xəstəsi var bəziləri. İnsulini yox, dərmanı yox. Bəziləri tək ana, ya tək ataydı. Uşaqları məktəbdən çıxıb, kim bunları aparacaq? Реально вам не подходит курить, но хохот что надо. Курить не подходит никому. Bu insanların uşaqları çıxdı məktəblərdən, ağlaşma, qışqırıq, yəni bunlara imkan verdilər ki, mobil telefonları verdilər ki, zəng vurun ki, məsə uşaqları aparsınlar, qonşularınız, tanışlarınız, lan beş məkan. Qonşuları, tanışları da onları kimi mühacirdirsə, qorxurlar məktəbə gəlsinlər, uşaqları aparsınlar ki, orada bizi tutarlar. Bilirsiniz, yəni bu böyük biabırçılıqdır. Bu ölkənin biabırçılıqları. Digər tərəfdən bilirsiniz ki, Amerikada atışmalar tez-tez baş verir və bu mənim yaralı yerimdir. Bu millət də, bu millətin də çox dana başı var. Təəssüf ki, bunu açıqça etiraf eləmək lazımdır və silah gəzdirmək güya bunlara konstitusion haqq verilib, yəni konstitusiya tərəfindən və belə davranırlar. Məsələ, problem bundan ibarətdir ki, belə bir haqq konstitusiya tərəfindən verilməyib. Yəni, bu uzun məsələdir, bunu, bununla baş beyinizə aparmaq istəmirəm. İndi hal-hazırda El Paso şəhərində, El Paso düz Meksikanın sərhədində yerləşir. Mən o şəhərə tez-tez getmişəm. Bu tərəfdən El Paso-dur. Digər tərəfdən Meksikanın, deyəsən, Tijuana şəhəridir. Yəni, düz elə şəhərin ortasından sərhəd keçir. Orada bir ağ, sağ cınaq, irqçi, girdi dükana, Walmart adlı dükana, böyük bir dükandı, Unyurmak kimi bir yerdi və orada insanları öldürdü. İnsanların da hamısı ya Meksika vətəndaşıydı, öldürülənlər, ya da Meksikalı, Amerikalı, yəni Amerikada yaşayan, Meksika mənşəli, ya Latin Amerikalı mənşəli insanlarıdır. Uşaqlı, analı, atalı, ailələri öldürdü. İndi bu bizim axmaq prezidentimiz Trump, Trumpdan söhbət gedir, yanılmayasınız, gedir öz arvadı ilə, Melania ilə. Melania da elə fotomodeldir, yəni fotomodel gəlib bu dünyaya, fotomodel gedəcək. Beynində 3 dənə fərqli-fərqli fikri saxlaya bilməyən birisi. İndiyənə kimi ingiliscə əməlli başlı danışa bilməyən birisi. Birinci ledimizdir də bu xanım indi bizim. Gediblər xəstəxanaya, bu atışmada yaralanlar, yaralananlarla görüşməyə, onların sayı çoxdur, həddindən artıq çox insan yaralanmışdı. Gediblər onlarla görüşməyə, biabırçılığa bax ki, bu insanların, yaralanan insanların heç birisi prezidentlə görüşmək istəməyib. Hamı imtina edib. İndi bunlar neynəsin, neynəsin? Gediblər yetim qalmış bir uşağı ki, Melissa Yeşilyuva, Melissa, yəqin ki, bilmirəm. Gediblər indi bir yetim qalmış uşağı, bir neçə ay yaşındı, yəni bir neçə aylıq uşağı əllərinə götürüblər. Prezident Trump belə, Melania da güya bu
şortunu fotomodel şeyindədir, səhnəsindədir. Yəni onu kameralar çəkib durub belə-belə şeylər eləyir. Uşağı tutub əlində külbaş. Demə gülümsəyirlər ikisi də 47 dişini göstərirlər. Güya prezident Trump da, yəni bunun belə Viktoriyada, yəni qələbə göstərməyinin onun anlamı nə idi? Mən başa düşənmədim. Bu adam sosiopatdır da, başa düşürsüz? Bu adam başqasının ağrısını hiss edə bilməyən sosiopatdır. Şəkil çəkdiriblər. Mən səhər-səhər bu şəkili görəndə, yəni yerimdə oyandım, daha bundan sonra yatmaq mümkün deyildi. Məndə də çox belə axmaq adət var. Mən oyanan kimi xəbərlərə başlayıram, xəbərləri oxumağa başlayıram. Bunlar durub yetim uşaqla şəkil çəkdirirlər. Ay külsən başına, bu uşaq yetim qalıb. Harad 47 dişinizi niyə ağardırsınız siz? At kimi. Nəyə gülürsünüz, nəyə sevinirsiniz? Mən bunu başa düşmədim. Sonra da, yəni, bilirsiniz, çox düşünən insan üçün ümumiyyətlə dünya zindandır. Mən bunu həmişə demişəm. Dünyanın əməlli başlı ölkələri varsa, mən onlara getməmişəm, hələ olmamışam. Ola bilsin ki, var elə yerlər. Bütün sözlərimi buna gətirməyə çalışıram ki, cəmaat, bizim ölkəmiz üçün işləyək. Yəni, ölkə doğrudan da ölkəmizdir. Yəni, biz Azərbaycanlıların dünyada bir yerimiz, biz öz yuvamız varsa, o da Azərbaycandır. Almaniyaya getmək, nə bilim, Avropaya getmək, Amerikaya göçmək. Düzdür, Amerika mənim vətənimdir artıq. Yəni, mən öz həyatımı başqa ölkədə artıq təsəvvür etmirəm. Azərbaycanda da təsəvvür etmirəm, bunu açıqca deyirəm. Amma mən Azərbaycanda lazım olsam, mən qayıdaram. Mən qayıdaram, müəyyən nə iş lazımdırsa, əlimdən nə gəlirsə, onu edərəm müəyyən müddət, amma başa düşürəm ki, mənim gələcəyim buradadır, bu ölkədədir. Mənim öz səbəblərim var, bu səbəblərə girmək istəmirəm, bilirsiniz ki, bu səbəbləri. Yəni, mənim ailəmin Azərbaycanda legitimliyi tanınmayacaq. Bu, çox ciddi məsələdir mənim üçün. Tərkin xanım yazır, hər yerdə ikinci dərəcəli insanlarıq. Bəli, hər yerdə ikinci dərəcəli insanlarıq təəssüf ki. Amma gəlin onda öz ölkəmizdə ikinci dərəcəli insan olaq, nəinki itin qurdun evində. Mən belə fikirləşirəm. Yəni, Almaniyada bu kamplarda yaşamaqdansa, bəlkə çalışaq ki, lazım qardaşı görsəz, başa salın, gəlsin torpaqları qaytarsın. İsmail bəy, bir də xahiş edirəm, lazım qardaşı görsəz, başa salın, gəlsin torpaqları qaytarsın. Trump həlak olan hərbçinin evinə zəng edib başsağlığı vermək istəyərkən yoldaşına yersiz sözlər demişdi. Qadın ağlayırdı hiddətindən. Zaur Məhmədzadə. Bəli, yəni Trump çox eşşək adamdır. Üzünə demək olmasın. Mənim atam həmişə zarafatla deyərdi öz dostları arasında. Üzünə demək olmasın, amma çox eşşək adamsın. Yəni, Trumpın üzünə demək olmasın, çox eşşək adamdır. Bilirsiniz, yəni bu bir deyil, iki deyil. Bu insan ümumiyyətlə başqa insanların ağrısını, başqa insanların düşdüyü vəziyyəti anlamır. Bu insan çox varlı ailədə böyüyüb və yəni, ömür boyu dələduzluqla məşğul olub. İndi yaqın ki, qanuna uyğunluqdur ki, Amerika kimi ölkənin prezidenti olub, başımıza gəlib. Söhbət Trumpdan gedmir, söhbət Amerikadan gedmir. Maraqlı bir şey danışacağım sizə. Amerikada indi hal-hazırda çox ciddi skandal baş verir. Jeffrey Epstein adlı, Epstein yazılır, Epstein, yəni Epstein Amerika tələffüzündə. Belə bir adam bugün intihar edib güya, öz, yəni, həbsxanada. Həbs etmişlər, güya intihar edib hal-hazırda. Niyə görə? Bu insan çox varlı birisi idi və indi hal-hazırda bir xanımın verdiyi ifadələr, məhkəmələrdə, yəni polisə verdiyi ifadələr bu barədə yazılır. CNN-də oxudum bunu dünən. Xanım nə deyir? Deyir ki, mənim 14 yaşım olanda Jeffrey Epstein'in özəl təyyarələri var, öz adası var Karib dənizində.
Yəni öz evləri New Yorkda məlikanələri, adalarda məlikanələri və s. və eləxir. Bu cür yəni varlı bir insandır. Xanım iddia edir ki, bu Jeffrey Epstein bu qızın 14 yaşı olanda onu seksual kölə kimi istifadə edib ondan. O və Epstein və onun bir ingilis xanım dostu var idi. Bunlar belə bir qrup yaradıblar ki, bu xanımı 14 yaşında məcbur edirdi ki, dünyanın varlı insanları ilə sevişsin öz, yəni onun məlikanələrində. Onların, bu insanların adları arasında, yəni həmin o məlikanəyə gəlib gedən insanların arasında sabiq prezident Bill Clinton, indiki prezident Donald Trump və bir neçə başqalarının adları hallanırdı. Yenə də altını çizirəm ki, sadəcə məlikanəyə gəlib getdiyini görən, gördükləri. Amma eyni zamanda xanım iddia edir ki, həmin bu Jeffrey Epstein məcbur edib ki, bu xanım 14 yaşında New Mexico ştatının qubernatoru Bill Richardsonla, yəni o sabiq prezident namizədi idi, və Britaniya şahzadəsi nə idi adı? Üzr istəyirəm, adı yadımdan çıxıb. Amma kraliça Elizabetin ikinci Elizabetin oğludur o da. Andrew deyil, başqasıdır. Həmin onunla məcbur edib ki, sevişsin bu qız 14 yaşında. Hər şey bir yana, danışıq üslubunu superdir. Melisi xanım, təşəkkür edirəm. Belə ki, eyni zamanda xanım deyib ki, prezident Trump gəlib həmin o məlikanədə bu qızı görəndə bundan flirt eləyibmiş. Yəni söz atıb, nəsə deyib belə bir, yəni bir qədər cinsəl şəkildə. Если только вас в своих рядах будете держать клоунов, как Видади и Габель, то грош цена всей этой оппозиции. Я не знаю, о ком идет речь, честно говоря, я не хочу обсуждать сейчас оппозицию, потому что толку в этом я не вижу. Я вернусь к этому, потом мы вернемся к этому разговору, если можно. Belə ki, bu insan 14 yaşında, təbii ki, bu artıq qeyri-qanunidir. Və Jeffrey Epstein, Charles deyildi, Mirazər Hüseynzadə, yaqın Andrew-dü. Mən baxacam, mən bugün paylaşmışam onu Facebook-umda, baxmaq istəyirəm, mənə də maraqlıdır. Yəni, hər nədir, mən onun şəkillərinə baxdım, yəni gördüm ki, yəni onun yaşını bilmək istəyirdim ki, qızın 14 yaşı olanda o insanın təqribən 40 neçə yaşı vardı. Google elədim, tapdım onu sər-sər, amma adı yadımdan çıxıb. Baxıb deyərəm. Belə ki, mən bu xəbəri dünən gecə oxudum, haradasa saat 2 idi. Ürəyimə bir şey damdı, dedim ki, bu Jeffrey Epstein köpək oğlu kimdir, nədir? Bu yaxınlarda öləcək, bunun əcəli çatıb. Çünki baxın, bir cinsəl istismar, seksual istismar skandalında prezidentlərin adı hallanır, Amerikanın qubernatorlarının adı hallanır və İngiltərə, yəni kraliçasının ailəsinin üzvlərinin adı hallanır. Bu artıq özü özlüyündə böyük bir abırçılıqdır. Yəni bu insan çox yaşamaz. Ağzım faldır da, yəni ölən günümü bilmirəm deyirlər, nənəm deyirdi tez-tez. Ölən günümü bilmirəm. Bu bugün səhər dostlarım yazışır, bir WhatsApp qrupumuz var. Hə, yazırlar ki, hə, Jeffrey Epstein'in intiharına kim inanır? Mən dəli oldum, dedim ki, Jeffrey Epstein'i intihar eləyib. Açdım CNN-i, gördüm ki, eləyib. Bu insan güya intihar eləmişdi. Ya ölmüşdü, yəni necə intihar elədi bilmirəm həbsxanada, çünki ona Amerikada suicide watch deyirlər. Yəni intihar etməyi ehtimal olunan şəxsləri 24 saat nəzarət altında saxlayırlar ki, bu adam özünü asmasın, boğmasın, damarlarını kəsməsin. Bu cür yəni nəzarət edirlər ki, bu insan daimi nəzarət. Bu insan daimi nəzarət altında ola-ola. Necə intihar elədi həbsxanada mən bilmirəm, amma bu böyük skandaldır. Yəni, doğrudan da Bill Clinton gəlib onun məlikanəsində qul kimi saxlanılmış, az yaşlı uşaqlarla sevişirdisə, doğrudan da Donald Trump onun məlikanəsinə gedib-gəlib, onun təyyarələrində uça-uça, onun adalarındakı evlərinə gedə-gedə, 14 yaşlı qızla flört eləyibmiş əgər,
doğrudan da Britaniya kraliçasının oğlu həmin bu 14 yaşında uşaqla cinsi əlaqəsi olubsa, yəni bunlar zorlamadı, bunlar hamısı cinayətdir. Təəssüf ki, Epstein vaxtında intihar elədi, yəni onu intihar elədilər, mən belə yazdım ingilis dilində. Yəni bu da Azərbaycan dilində olduğu kimi düzgün ifadə deyil, amma yəni demək istədiyimi çatdırdım bu yolla. Bilirsiniz, çox acınacaqlıdır. İnsan xəbərləri oxuduqca, insan dünyanın vəziyyətinə baxdıqca dəli olur. Baxın, mənim iki vətənim var. İki ölkəni ev adlandırıram, öz evim adlandırıram. İkisinin də durumuna baxanda xəcalət çəkirəm. Azərbaycan öz yerində, daha bilirsiniz. Amerikada da öz yerində. Yəni, bu ölkənin də problemləri var. Bunu demək istəyirəm. Bu ölkədə də çoxlu biabırçılıqlar baş verir, çoxlu skandallar baş verir. Bu ölkədə adam, mən indi bu səddə çatmışam ki, mən məsələn, benzin doldurma stansiyalarda, məsələn bizdə var, benzin doldurma stansiyası, balaca dükkanı var, burada bunlar 24 saat açıqdır, yəni gecə bir şey lazım olanda su, sigaret, bilmirəm, konfet, ağlımdan deyirəm, belə atıram türklər demişdi, gedirəm o dükkanlara, oradan alırıq da hər şeyi, gecə açıq, yaxın, gecə açıq. Mən artıq tutmuşam ki, mən bu dükkana yaxınlaşanda, əslində bu düzdür, polis də belə deyir, bu dükkanları tez-tez yarırlar deyə, içində tez-tez silahlı insanlar gəlir, narkomanlar, Allah bilir kimlər, yarırlar, pul istəyirlər, pul götürürlər kassalardan. Mən artıq dükkana girməzdən əvvəl, dükkanda adətən şüşə bənd olur hər tərəfi, yəni şüşə ilə görürsən hər şey içərisini. Mən maşında oturub baxıram ki, mən bu dükkana girim-girməyim, içəridə kim var? Satıcı rahatdırmı, yoxsa bir, yəni hər hansı bir hadisə baş verirmi? İnsanlar gedir Walmart'a, dükkana, adi dükkana, su almağa, yemək almağa. O bilirsiniz, yəni Amerikada dərslər başlayır, Meksikada da. İnsanların çoxu uşaqları ilə gəlmişdi. Uşaqlara təzə portfellər, kitablar, yəni dərsliklər, yəni hansısa məktəb lavazimatı alırdılar da başqa sözlə. Bu insan da xüsusilə seçib həmin o günü ki, çoxlu insanlar olsun, çoxlu ailələr olsun, Meksikalılar olsun və gedib qətlə etdirib amını. Sizcə Trump kimi bir insanın, bir sağçının lider seçilməsi Amerikan cəmiyyətinin deqradasiya etməsinə xəbər verirmi? Zaur bəy. Zaur Məmməd Rızazadə, bağışlayın sizin adınızı təhrif etdim daha əvvəl. Görmədim, çünki qalxdı. Zaur bəy, təbii ki, Amerika cəmiyyəti deqradasiya yox. Amerika cəmiyyəti deqradasiya olmaq üçün, yəni bir yüksək bir yerə çatmalı idi ki, sonra yavaş-yavaş geriyə getsin. Mənim dediyim budur ki, Amerika cəmiyyəti həmişə bu vəziyyətdə olub. Çünki Amerika yalnız kinolarda gözəldir. Amerikada yarım, həyatımın yarısından çoxunu artıq mən oturdum, hesabladım, mən Amerikada yaşamışam. Bu ölkəni tənqid etməyə hər bir haqqım var. Bu ölkənin vətəndaşıyam, bu ölkənin vergi ödəcisiyəm və bu ölkə mənim ölkəmdir. Ona görə istədiyim qədər tənqid edə bilərəm bunu. Təəssüf ki, Amerika cəmiyyətində Trumpın seçilməsi belə çox sadə məsələ deyil. Trumpın seçilməsində çox ciddi amil Hillary Clinton kimi, necə deyim sizə, siyasi tülüngünün Demokrat Partiyasının namizəd vəziyyətinə gəlməsi idi. Yəni, demokratların arasında Hillary Clinton yox, başqa bir namizəd olsaydı, Trump seçilməzdi. Çünki burada böyük bir, ikili bir zərbə oldu. Başa düşürsünüz, ikili bir problem yarandı. Bir tərəfdən Trump gəldi, dedi ki, mən siyasətçi deyiləm, həyatında heç bir orqana seçilməmiş bir insan, hökumətin işindən xəbəri olmayan cəmat, bu adam başa düşmür ki, prezident çağır diktator deyil, ona görə diktatorları sevir, ona görə Putinin yanına girir, ona görə Kim Jong-un'u çox sevir Şimali Koreya diktatorunu. Bizimkini niyə görə sevmir bilmirəm, çox maraqlı məsələdir. Yəqin ki, başlayayım, Bakı Trump Tower məsələsində nəsə sözləri çək gəlib, mən belə başa düşürəm. Yəyimin Ağalarov rol oynayıb orada, bilmirəm nədir, nə zəhrimardırsa, öyrənəcək, gecə tez var, hər şey öyrənəcək. Amma Trump elə bilir ki, hökuməti istədiyi kimi yönədə bilər. Xüsusilə Amerika kimi mürəkkəb bir ölkəni. Yox, belə deyil burada.
tarazlaşdırma və çəkindirmə prinsipi var. Burada hüquq mühafizə başlayın. İcra edici hakimiyyətdən başqa məhkəmələr də var. Burada qanunvericilik böyük rol oynayır ölkənin cəmiyyətin, ölkənin və cəmiyyətin həyatında. Ona görə prezident istədiyini həyata keçirə bilməz, eləyə bilməz ağlına gələni. Trump da bunu başa düşmürmüş. Hə, prezident olacaq, mənim dediyim kimi olacaq. Yox, qardaşım, belə deyil. Nəysə, Trump seçilərkən Hillary Clinton kimi rəqibi Hillary Clinton olmasaydı, Trump seçilməzdi. Bu, mənim inandığım bir şeydir. Mənim mülahizələrimə, mənim bu ölkəni anladığımın dərəcəsinə dayanaraq dediyim bir şeydir. Bir tərəfdən Hillary Clinton, məni kimi demokratları seçkilərdə gəlib iştirak etməməyə təşviq etdi. Yəni, Amerikada deyirlər, biz evdə qaldıq. Yəni, seçki günü biz evdə qaldıq. Məni kimi çoxlu insanlar. Mən başqa namizədi dəstəkləyirdim, Bernie Sanders-ı. Və Hillary Clinton belə həyatsızcasına demokrat seçkilərini mənim zənnimcə, mənim şəxsi fikrimə görə saxtalaşdırıb, demokrat partiyasının namizədi olması, saxtalaşdırıb, yəni bizim anlayışda yox, yekə qarın məktəb direktoru oturub gizlənə-gizlənə, uzaqdan belə, küncdən belə baxır ki, 3-5 qızı gəldi, səs verdi, mində avtobusu getdi, o biri məntəqəyə səs verir. Yox, burada tamamilə başqa səviyyədə baş verir bu. Korrupsiya var və çox yüksək səviyyədədir. Burada Hillary Clintonın tərəfdarları Demokratik Milli Konqresdə, yəni Demokrat Partiyasının orqanında, yəni hərəsi öz işini gördü. Hərəsi qanunları belə birbaşa pozmasa da, ya altdan-altdan, yəni qanunların, necə deyərlər, yanından keçdilər belə. Belə bir ifadə varsa bilmirəm. Hillary Clintona görə çoxlu insan evdə qaldı. Çoxlu insan seçki günü gəldi, seçkilərdə iştirak etmədi. Dedilər ki, Amerikada belə bir anlayış var. Deyirlər ki, hə, öz partiyamın namizədimi sevməsəm, burnumu belə tutub bağlayıram ki, yəni iyi vurmasın beynimə, gedib burnumu bağlaya-bağlaya, yəni irgənə-irgənə gedirəm yenə də həmin namizədə səs verəm ki, heç olmasa mənim partiyamın namizədidir də. Yəni, başqa tərəfi sevmirəm. Belə bir anlayış var. Amma mən öz burnumu o qədər tuta bilmədim və ona görə seçkilərdə iştirak etmədim. Mənim kimi yüz minlərlə milyonlar olmasa, yüz minlərlə adamlar var. Və Donald Trump seçki xəritəsinə baxsanız, bir neçə min səs çoxluğu ilə qazandı Amerika seçkilərində. Burada seçici kollegiyası var. Çox maraqlı anlayışdır, uzun məsələdir. Ona görə bu məsələyə girmək istəmirəm, sadə deyəcəm. Tamamilə ayrı bir proqramın, bir saatlıq söhbətin konusudur, türlər demişkən. Amma səs çoxluğuna baxanda onu yenə də Hillary Clinton 2 milyonu duyu deyəsən səs çoxluğu, yəni toplam götürəndə. Amma burada belə deyil də, yəni burada adi səs çoxluğu deyil. Amerika vətəndaşlarının, yəni 5-i buna səs verdi, 3-ü buna, yox, belə deyil. Burada ştatlara, dairələrə baxılır. Sanki hər ştatda ayrı-ayrı seçkilər keçirilir. Çünki yenə də ştatlar bir-birindən müstəqildir. Hillary Clinton olmasaydı, Trump gəlməzdi. Eyni zamanda Trump özünü tamamilə kənardan gəlmiş birisi, adi cəmaatın tərəfdarı. Bilirsiniz, adi cəmaat Azərbaycanda olduğu kimi, Amerikada olduğu kimi, Britaniyaya baxın, nə biabırçılıq baş verir Britaniyada. Adi cəmaat hər yerdə adi cəmaatdır, sadədir, aldatmaq çox asandır. Siyasətçilər niyə görə? Niyə görə siyasətçilər bərbaddır hər yerdə? Elə Azərbaycanın özündə də. Biri inanır Əliyə, biri inanır Vəliyə. Əli də Vəli də, ikisi də bir zibildir. Sadə cəmaat eşitmək istədiyini eşidəndə, bax, bilirsən də, oturub danışırsan bunlarla, deyəm, hə, əxlaqsızlıqdır. Deyirsən, hə, əxlaqsızlıqdır, deyir, hə, so, mən sənə səs verdim. Ya deyirsən, hə, kasıbçılıqdır, deyir, hə, kasıbçılıqdır, hökumət, hökumət oğrudur. Bunu deyirsən, cəma bu da sənə inanır, attana-attana deyirsən səs verir. Yəni, Türkiyədə kömür paylayırlar, un paylayırlar, lap yanı sürü vəziyyətindədirlər. Mən Türkiyəni normal ölkə bilirdim, cəmaat. Mən 45 il saqqalım ağardı, anladım ki, mənim idealizə elədiyim Türkiyədə cəmaat qoyunumuş. Cəmaat kömürə, cəmaat una, nə bilim, bir səbət
duza görə gedir Erdoğana səs verir. Hə, bir abırçılıq deyə bu. Sən öz iradəni, öz əqidəni una kömürə duza satırsan, sonra da həmin o səs verdiyin siyasətçi gəlir səni qırır. Bilirsiniz? Yəni, qorxduğum budur. Qorxduğum budur ki, adi insanları aldatmağa heç nə yoxdur. Ona görə mən həmişə adi insanların tərəfdarı olmuşam. Onları qınıyıram. Onların bu cür axmaq hərəkət etdiklərinə görə əsəbləşirəm. Amma axırdan axıra oturub düşünəndə yazığım gəlir onlara. Ona görə mən həmişə kasıb və sadə insanların tərəfdarı olmuşam. Yəqin ki, mənim təbiətimə görə mən sosialistəm. Yəqin ki, mənim təbiətimə görə mən yenə də mən antikapitalistəm. Yəqin ki, belədir. Mən kapitalın birləşməsinə, böyük kapitala heç vaxt inanmamışam. Mən inanmıram ki, böyük kapital insanın tərəfdarı olsun. Böyük kapital həmişə özünün xeyrinə əməllər edir. Cəmaatı heç vaxt vecinə almır. Bunu Amerikada görürük, bunu Britaniyada görürük, bunu bütün Əli Sadıqlı, Erdoğanın sonu çatıb artıq. Əli bəy, Türkiyənin sonu çatıb artıq. Erdoğanın yox. Erdoğan o boyda Türkiyə Respublikasını məhv elədi. Gözümüzün qabağında Atatürk'ün şəkillərini medallardan yığışdırdı, ay canım. Yəni, Erdoğanın sonu çatacağı da Ramiz Mehdiyev deyil ki, 147 yaşına qədər yaşadı. Ramiz Mehdiyev neçə yaşı var? 147-dir deyəsən. Mən belə saymışam, hesablamışam. Əzrail deyəsən, yaddan çıxarıb onu. Bilmirəm, məktub yazaq olsun. Əzrail qardaş, burada bir adam var. 147 yaşı var. Gəl apar. Bunu zarafatla deyirəm təbii ki. Allah ona can sağlığı verməsin. Nəysə. O deyəsən, məni bastırıb gedəcək. Nəysə, xanımlar, canablar, yəni adi cəmaatdan söhbət yetmir. Mənim ətrafımda, mənim Facebookumda, mənim zənnimcə yetərli qədər düşünən insanlar toplaşıb. Başqa sözlə, mən burada sözümü niyə görə deyirəm? Mən inanıram ki, mənim sözüm yerdə qalmır. Mən inanıram ki, siz mənim dediklərimizi eşidirsiniz. Yəni, mənim dediyimin mənasını başa düşürsünüz. Ona görə sizə dil açıb danışıram. Ona görə başlayın, öz işimi sizin üçün görürəm. Yəni, mən bir jurnalist olaraq inansaydım ki, məni başa düşmürlər. Mən jurnalist olaraq görsəydim ki, mənim dediyim mənasızdır. Onda mən niyə görə danışım? Mən də oturub gözləyərdim ki, bunları qırsınlar. Sonra bunlar məni eşitmək halına gələndə mən danışım. Amma görürəm ki, məni eşitmək halındasınız. Və buna görə yenə də sizə təşəkkür edirəm. Əslində, mənim bir niyyətim var. Mənim fikirlərimi eşitsinlər, mənim paylaşdığım, çatdırmaq istədiyim məfhumları heç olmasa, tamamilə anlamırlarsa, anlamaq istəmirlərsə, heç olmasa onların haqqında fikirləşsinlər. Yəni, mənim istədiyim budur. İşimin mənası da budur mənim zənnimcə. Bilirəm, vaxt gecdir, bilirəm, vaxtınızı alıram. Ona görə mənə suallarınız yoxdursa, mən sizinlə sağlaşım. Sizə uğurlar diləyirəm ki, başdan zəhk gəlirdi mənə. Bunu demək istəyirəm ki, xanımlar, canablar, heç kimə inanmaq lazım deyil, özünüzə inanmaq lazımdır. Və mən qorxuram ki, biz tamamilə yeni bir şey icad etməliyik. Mən qorxuram ki, biz Rusiya vətəndaşlarına baxa-baxa, yəqin ki, yeni qüvvə yaratmalıyıq. Çünki indiki qüvvələr ola bilsin ki, yəni, necə deyim, mən bunu üstü örtülü deməyə çalışıram, amma qorxuram ki, mənim müxalifətdəki dostlarım məndən küsər. Amma eyni zamanda, xanımlar, canablar, gəlin belə düşünəkdən, 30 ildir eyni şeyi edən və bir nəticəyə vara bilməyən insanların gələcəyə baxışlarına nə dərəcədə inanmaq düzgündür? Nə dərəcədə? Yəni, bu sualı sizə verirəm. Yəni, 30 il oturub söylər ki, yəni, bəzi insanlar var ki, oturub qınayırlar ki, iqtidar 30 ildir iqtidardır. 30 ildir ölkəni belə, ölkəni elə.
Yəni bunu deyənlər bunu düşünmürlər ki, sən də qardaşım, sən də 30 ildir ki, müxalifətsən. Sən də 30 ildir ki, tarixi ekskursiyalar edirsən. Sən də 30 ildir ki, pafoslu nitqlərlə çıxış edirsən. Sən də 30 ildir ki, bir çarə yolu ürətə bilmirsən. Sən də 30 ildir ki, yəni sənin işin o qədər də çox nəticə vermir. Bilirsiniz, Türkiyənin axırı, Türkiyənin sekülər müxalifətin İsmail bəy, Amerikada ola bilər ki, yeni bir qüvvə yaradasız hakimiyyətə qarşı, Əli Sadıqlı. Əli bəy, mənim işim deyil hakimiyyətə qarşı bir qüvvə yaratmaq. Çünki mən siyasətçi deyiləm. Mənim siyasi ambisiyam yoxdur, olmayacaq da. Bunu sizə açıqlayım. Mənim Azərbaycan kimi homofobik ölkədə mənim kimi insan heç vaxtı siyasətçi ola bilməz. Mən jurnalistliyimi azmaz bacarıram. Niyə görə? Çünki yəni siyasətçi olsan da bu gəldi sözlər var, yəni bunları istifadə etmək istəmirəm, işlətmək istəmirəm. Bilirsən, bundan nəsə. Bilirsiniz, bizim ölkə təəssüf ki, o qədər geridə qalıb ki, mənim kimi şəxsin siyasətlə məşğul olması qeyri-mümkündür indiki mərhələdə. Yəni, mümkün olsaydı belə, mən hetero olsaydım belə, mən siyasətçi olmaq istəməzdim. Çünki siyasətçi olmaq bu ya digər şəkildə yəni hər bir siyasətçi insanı aldadır. Gəlin mən sizə düşündüyümü deyim. Hər bir siyasətçi məhkumdur insanlara yalan satmaq. İnsanların xoşuna gəlmək üçün onlara həqiqəti olmayan, həqiqi olmayanı Sarvadildi. Adın çək qulağın burda, gəldilər. Sarvadil, çox utanç verici sözdür bu əslində. Mən onu yazmazdım. Çünki xanımlar da var burada, insanlar da var, yəni mədəni insanlar da var. Gəlin bu sözdən imtina edək. Bilirsiniz, hər bir siyasətçi insanları aldatmalıdır. Çox sən nə şeysən ki, siyasətçi də olasan. Sarvadil, ən az mən öz adımdan, öz adımla, öz üzümü göstərə-göstərə danışan birisiyəm. Sən kimsən ki, sən gəlirsən burada, söyüş söyürsən? Sən kimsən? Sənin ailən kimdir? Sənin anan, atan sənə nə tərbiyə verib? Sən ailəndə qonşularından nə görmüsən? Sənin beşinci nəticən ölməlidir ki, mənim dabanımı bilən qədər uşaq doğulsun. Mənim dabanımı bilən qədər bir uşaq doğulsun sizin nəsildən. Başa düşdünmü sən məni? İndi get, dediklərim haqqında fikirləş və hoppan. Sənə bundan ağır söz demədən. Bunu deyəcəkdim. Siyasətçilər insanları aldatmalıdır bu ya digər şəkildə. İnsanları öz ardınca gətirməlidir. Bəziləri çox alladır, xanımlar, cənablar, bəziləri az alladır. Amma hamısı alladır. Mən özümü jur, mənim işim daha yaxşıdır bundan. Mən bu yalanları tapıb, bu yalanları görüb, bunların hamısını sizə çatdırmağa çalışıram və sizin mühakimə qüvvənizə inanıram ki, mən bu insanlara həqiqəti desəm, Sarvagil get tullan. Sarvagil, hələ ki sən tullanırsan və çırpınırsan. Təəssüf ki, yəni sənin mədəniyyətin budur. Təəssüf ki, sən dünyaya yaqın ki, belə gəlmişsən və bu gedişatda belə də gedəcəksən. Yəni, səni kimilər çoxdur bu ölkədə təəssüf ki. Siz genetik zibilsiniz, başa düşürsünüz. Siz bu ölkəyə heç bir töhfə vermək iqtidarında olmayan insanlarsınız. Əqidəsiz tulasınız. Sizi 5 qəpiyə, mən sənin hamınızı evində gördüklərini 5 qəpiyə alıb və sata bilərəm. Çünki siz öz əqidənizi satan, satqın, alçaq, onurğasız insansınız. Və təəssüf ki, mənim millətimin arasında bu cür insanlar çoxdur. Sənin kimi insanlar çoxdur. Oturub boş-boş danışır deyir.
Bəli, mən boş-boş danışıram, amma məni eşitmək istəyənlər var. Sənin bu alçaq əqidənlə, bu onurğasızlığınla səni eşitmək istəyənlər varmı? Sənin ailən belə səni eşitmək istəyirmi? Yəni, mənim sənə verəcəyim sual budur. Troll yaman hürür, təbii ki, hürür, hürdürürlər. Yəni, Azərbaycan iqtidarı təəssüf ki, trollardan istifadə etməlidir ki, yəni, Azərbaycan hökumətini başqa heç kim qoruya bilməz, müdafiə edə bilməz. Azərbaycan hökuməti belə boş-boş hürən insanların müdafiəsinə qalıb. Ay cəmat, mən də sizi mən də sizə bunu çatdırmağa çalışıram. Ki bu hakimiyyət, indiki hakimiyyətimiz bu cür alçaq insanların müdafiəsinə qalıb. Çünki onları normal insan müdafiə edə bilməz. Siz onları böyüdürsünüz öz gözünüzdə. Vallah böyüdürsünüz. Mən sizə demirəm küçələrə çıxın, heç olmasa tərifləməyi dayandırın, heç olmasa yaltaqlanmağı dayandıraq, heç olmasa bu adamların dərmanına su tökməyi dayandıraq, heç olmasa bu alçaq kimi, söhbətin məcrası dəyişdi. Yaxşı, qayıdaq eyni suala. Siyasətçilərdən danışırdım, onları qınıyırdım. Mənim işim siyasətçilərin yalanlarını ortaya çıxarmaqdır. İqtidar Q hərfi ilə yazılır, Sarvadiyel bəy. Q ilə yox, Türkiyədə deyilsiniz. Oldu? Qadası. Bağışlayın da, sevirəm mən bu trolları. Mən onları qıcıqlandırırım. Onlar da mənə hürsünlər. Mən ümumiyyətli insanları qıcıqlandırma, provokasiya etməyə çox sevirəm. Belə uşaqlıqdan bəri. Söz atmağı filan bir şeymikən, sizə maraqlı bir şeylər danışa bilərəm. İcazənizlə başlayın məni. Qovumlarım oradan yazır ki, efirdə sigaret çəkmə. Onların acığına eləyirəm, görürsünüz necədir. Deməli, bilirsinizmi, xanımlar, canımlar, əslində jurnalistin işi ən gözəl işdir. Mən sizin mühakimənizə inanıb, həmin bu məlumatı sizə çatdırmaya çalışıram. Mən siyasətçilərə saf siyasətçi olmur. Yəqin ki, bir saf siyasətçimiz vardı Elçi bəy, rəhmətli, o da rəhmətə getdi. Hər bir siyasətçi, bu da siyasətin, bilirsiniz, yəni indi deməsinlər ki, İsmail Cəlilov flankəsi yalançı adlandırdı. Yox, belə deyil. Siyasətçinin işidir bu. Siyasətçi hamının xoşuna gəlməlidir. Nə qədər çox insanın xoşuna gəlsə də, o qədər yaxşı siyasətçidir. Düz demirəm, bəli. Amma hər bir insanın xoşuna necə gələsən? İsmail kimi adam var, bir də Sarvadiyel kimi bir adam var. Ona adam demək olarsa, bu mənfura. Yəni, bizim hər ikimizin xoşuna gəlmək üçün ikimizdən birinə yalan deməlidir. Çünki o tamamilə bir əqidədədir, mən tamamilə başqa əqidədəyim. Elə demirəm mi? İndi siz götürün bunu Azərbaycan miqyasında kiçik bir ölkəyə çoxaldın ya da Amerika miqyasında nəhəng bir ölkəyə çoxaldın bunu. Bir siyasətçi o qədər səs toplamalıdır ki, hamının xoşuna gəlməlidir. Ona görə gəlir kolxoza, kolxozçuya bir şey vəd edir, gedir şəhərə, şəhərliyə başqa şey vəd edir, gedir məsələn, məni kimi sekulər dünyəvi insanla görüşəndə bir şey vəd edir, gedir dindar insanla, inancılı insanla görüşəndə başqa şey vəd edir. Yəni, bu siyasətçi bizim bütün səslərimizə, hamımızın səsinə möhtacdır. Elə demirəm mi? Yəni, düzgün demirəm mi? Ona görə çox fırratsan, çox baxsan sağa sola, kiməsə yalan deyir, kimisə aldadır, ya kiməsə verdiyi sözə riayət etməmək niyyətindədir bu adam, bu siyasətçi. Yəni, söhbət xüsusi insanlardan getmir indi hal-hazırda, xüsusi partiyalardan getmir. Söhbət hər kəsdən gedir, başa düşürsünüz. Hər bir siyasətçidən. Ona görə mən heç vaxt siyasətçi olmaram, çünki mən yalan danışmağı bacarmıram. Mən yalan danışmağı sevmirəm, mən yalan danışmağa məcbur olsaydım. Həyatımda bir-iki dəfə məcbur olmuşam, çox çətin vəziyyətlərdə. Sonra günlərdir özümdən irgənmişəm. Başa düşürsünüzmü məni? Siyasətçinin işi təəssüf ki, bir-iki dəfə yox, tez-tez. Yalan danışmaq yox, yəni həqiqətdə tamamilə uyğun olmayan şeyləri fikirləri bizə yeritməkdir. Ona görə yox, istəmirəm. Ona görə mənim işim ən yaxşısıdır. Onlar danışsınlar danışdıqlarını, mən də çalışım bacardım qədər onları
həqiqətə çəkim, gətirim. Budur mənim niyyətim. Qısa bir suala uzun bir cavab verdim. Ona görə yox. Mənim işim, jurnalistin işi heç vaxt hökumətlə mübarizə aparmaq, siyasi partiya ilə mübarizə aparmaq ya qüvvə ilə mübarizə aparmaq deyil. Mənim işim sadəcə sizə, cəmaata, mənə qulaq asmaq istəyənlərə gördüyümü, eşitdiyimi, fikirləşdiyimi çatdırmaqdır. Bundan sonra mənə inanarsınız, inandınız. İnanmadınız, canınız sağ olsun. Yəni, mən sizi məcbur edə bilmərəm və istəmərəm həyatımda ki, mən məcburən sizi bu ya digər şəkildə düşündürüm. Ona görə mən anı demişkən, bəni də deyirəm. Bu tərəfini demişkən, o tərəfi də çalışıram göstərim. Yəni, bir siyasi partiyanın üzvündən ya başçısından mı tutalım? Müsahibə alanda mən ona müxalif şəkildə çıxış edirəm. Ola bilsin ki, mən sevirəm, xətrini də istəyirəm bu insanın. Dəfələrlə olub, ya bu yaxınlarda da olub. Yəni, mənim efirimə gələn insanlar var ki, yəni, mən onlara qarşı sərt mövqə tuturam. Əslində, mən bu insana böyük rəğbətim də ola bilər. Kim bilir? Amma mən bunu efirdə göstərsəm, mən nə kimi jurnalistəm onda? Yəni, mən bu insana sığallayıcı suallar versəm, bəziləri kimi. Söhbət bilirsiniz kimlərdən gedir. Ay, siz nə gözəl lidersiz. Ay, sizin kimi lider. Siz bizim gələcəyimizsiz. Yəni, mən bunu desəm, mən jurnalistəm mi bundan sonra? Yox, məncə yox. Kim yazır? Xatirə qar yağdı. Hörmətsiz troll. Antimilli İlham sənə nə qədər para verəcək hürdüyünə görə. Xatirə xanım, bu antimilli troll indi gedib screenshot eləyəcək. Mən sizə başa salım da bu necə işləyir. Gedib screenshot eləyəcək. Ola bilsin ki, bu videonu yükləyib ondan bir hissə göstərəcək ki, gördünüz mən getdim, hökuməti qorudum, müdafiə elədim. Yəni, buna cavabı, layiqincə cavabını verdim. Yəni, bu insanın, bu cür insanların təəssüf ki, səviyyəsi belədir. Bu cür insanların səviyyəsi təəssüf ki, belədir. Mirazər bəy, gecəniz xeyrə qalsın, bilirəm, geçdi Bakıda vaxt. Mən vaxtınızı da almaq istəmədim. Sadəcə gördüm ki, çoxlu insan hələ Facebookdadır. Sabah bazardır. Dedim, danışım mən, danışdırım bunu. Danışmaqdan, eşitməkdən yorulmuşuq artıq. Hər gün eyni mövzu, irəliləyiş yoxdur. Əli bəy, irəliləyiş yoxdur, çünki yaqın ki, xalqımız bunu bizim nə iqtidarımızdan, nə müxalifətimizdən tələb edir yetərli qədər. Bilirsiniz, Rusiyada da irəliləyiş yoxdur. Baxın, neçə ildir irəliləyiş yoxdur. Eyni insan, Putin, Medvedevlə kürsü dəyişdilər. O getdi, bu gəldi, bu gəldi, o getdi. Yəni, cəmaatı ələ saldılar da, o boyda ölkənin cəmaatını. Amma axırı geci tezi var da hər şeyin. Yəni, bizim hələ geci tezimiz çatmayıb, əcəlimiz çatmayıb hələ. Ona görə, hər gün eyni adamı efirə çağırmağa jurnalistlik bilirlər, Tərkin xanım deyir. Tərkin xanım, təəssüf ki, sizinlə razılaşıram. Mən yeni işimə başlamamışam, yəni işimi yenidən davam etdirmişəm. Və ona görə çalışıram ki, mənim efirimə müxtəlif insanlar gəlsin. Niyə görə? Rəngarəngli olsun. Mənim auditoriyam çox kiçikdir və məni qanı edir bu əslində. Mən yalandan auditoriyamı pul verib böyütmürəm. Mənə 3 nəfər baxırsa, canları sağ olsun. Bu 3 nəfər əslində öz vaxtını mənə eşitməyə sərf edirsə, türklər demişkən, nə əla mənim üçün. Yox, mən indi bu 3 nəfərin üstünə 30 min bot gətirim. Hindistanda, Çində olan bu şirkətlərə pul verim ki, gəlin mənim videolarıma 3 adamın 3 nəfərin yerinə 33 min gətirin, 50 min gətirin, 75 min gətirin. Bu birincisi gülməlidir, gülünçdür. Çünki baxırsan bu şəxslərin proqramlarına, 100 min abunəçisi var, 5 şər gəlir. 75 min nəfər baxıb, 10 dənə şər yazıb. Gülməli deyilmi? Özdə şərhlər hamısı eyni. İstefa, özdə istefa sözünü, yəni mən rus dilliyəm, ola bilsin ki, mən onun yazısını bilmirəm də düzgün. İstefa sözünü D ilə yazırlar. İstefa. Yəni, adamın dili qırılır, sınır bunu deməklə. İstefa nədir, canım? İstefa, T.
Eyni şeyi yazırlar. Mən onlara istifa deyirəm hamısına. Bu kütləyə mən istifa deyirəm. Bir də müəyyən siyasətçinin adını təkrarlayırlar. Botdular da. Bunlar avtomatik mesajlardır. Gəlirlər, eyni şeyi təkrarlayırlar. Bunlar da sevinə-sevinə çıxarırlar kağızı. Hə, gelirlər xarici donorların üstünə, qərb donorlar. Hə, mənə 100 min baxıb. Ay, mənə 50 min baxıb. Ha, sənin çatdırdığın fikir nədir? Sənin rəngarəngliyin nədir? Sənin fərqin nədir? Sən eyni insanlarla eyni mövzuları səhər axşam eyni mövzuları danışırsan, keçmişdən danışırsan, gələcəyə heç bir baxışın yoxdur, anlayışın yoxdur. Və sığallayıcı belə yumuşaq, yuvarlaq suallar verirsən ki, yəni bunlar Mirşayinin əksidir də, başa düşürsüz bəziləri. Bunu deməliyəm. Bu adam özünə blog açıb jurnalist deyil axı, onun danışıq tərzinə baxın, onun efirdə davranma tərzinə baxın. Bir efirə baxırdım mən. Valla, yəni o zamandan bəri mən artıq bu kanalların çoxuna baxmıram. Maraq üçün baxırdım ki, görüm nə olan şeydir. Bu da müəyyən hadisələr baş vermişdi ki, bəli istifa, biz sizə güvənirik, eşq olsun liderimizə, Tərkin xanım yazır. Yəni, bəli, eyni sözlərdir, həmişə eyni sözlərdir. Qənira Paşayevanın türkçülüyü kimi. Bilmirəm. Melisa xanım. Siz deyəsən, məni hamıdan düşmən eləmək istəyirsiniz bu günləri. Bilirsiniz nə idi? Bir proqramıdır, baxırdım. Maraqlı oldu mənə ki, niyə görə mənə az baxırlar bunlara çox? Bunların elədiyi nədir ki, məndə yoxdur? Yəni, adam istər-istəməz sorğulamağa başlayır da, yəni öz rəqabətini öyrənməyə başlayır. Yəni ki, nə baş verir, bəlkə yəni başqa bir, bəlkə orada maraqlı şeylər göstərirlər ki, mənim bacarığım çatmır buna. Baxıram, sual cavaba gəldi. Yəni, oturub bir lider orada və suallar gəlir. Birisi bir sual verdi, sual belə biraz, necə deyim, düşündürücü sual oldu. Cavab vermədi nəyəsə. Sonra biri zəng vurur, deyir ki, siz xahiş edirəm bizim hörmətli liderimizi belə yormayın belə suallarla. Aparıcı da, güya aparıcıdır da bu. Oturub deyir, hə, bağışlayın da, neyini, mən axı bilmirəm bu nə sual verəcəkdir. Yəni, bizim liderimizi yormayın belə çətin suallarla. Sən çətin sual vermirsənsə, yəni sən güya sabah sənin ölkənin başçısı olmaq iddiasında olan bir şəxsə çətin, düşündürücü sual verməyi özünə sığışdırmırsansə, canım sən insan deyilsən axı. Sənin beynin qoyun əqidəsidir. Yəni sənin beynində qoyun əqidəsi var. Sən istəmirsən, öyrənəsən ki, bu insan ölkənin başına gələndə sənin ölkəni necə idarə edəcək? Oksana, privet. Ты мне так и не позвонила. Yəni, bu maraqlandırır məni. Yəni, mən bundan sonra, bunu görəndən sonra diksindim və bunu görəndən sonra mən daha dedim ki, yox, ey canım, mən bunlara baxmayacağım. Mən bunlara bir saat baxdım, mən hiss elədim ki, kütləşdim. Sonra bu cür, yəni, jurnalist praktikasında yoxdur. Yəni, sən indi hər hansı başqa bir ölkədə jurnalist belə bir şey desəydi, sabahları onu məhv eləyərdilər. Yəni, cəmaat onun kanalına baxmazdı. Yəni, siz indi baxın ki, biz nə vəziyyətdəyik ki? Kimsə zəng vurur, güya jurnalistə deyir ki, sən Allah, bu adam, niyə bizim liderimizi yorursan belə çətin suallarla? Qoyma ona çətin suallar ver. Bizim lideri qorumaq lazımdır. Valla, adam dəli olur. Çünki bilirsiniz niyə görə, xanımlar, canablar? Bu insanlar da mənim millətimdir də. Bu insanlar mənim potensial auditoriyamdır. Mən bu insanlara bir fikir çatdırmalıyam. Amma mən hansı səviyyəyə enməliyəm ki, bu insanlarla eyni dildə danışım? Budur məni maraqlandıram və ümumiyyətlə, bu səviyyəyə enməyə dəyərmi? Yəni, yoxsa bu insanları öz, yəni mənim auditoriyamın səviyyəsinə mən necə çatdırım? Bu çətindir. İsmail bəy, demokratiyanın biz istəsək olar, ürəkdən istəmirik dildə hər kəs demokratiya edir. Əli Sadıqlı, yox, Əli bəy, bilmirəm, biz
demokratiyanı istəyirikmi yoxsa yox? Və demokratiya deyəndə biz nəyi başa düşürük? Bu maraqlıdır mənə. Yəni biz hamımız eyni şeyi qəsd edirikmi demokratiya deyəndə? Bizim demokratiya haqqında təsəvvürümüz eynidirmi? Yəni demokratiya olan yerdə məni kimi insanlara hörmət tələb etmək lazım olacaq da, məsələn, demokratiyadır da. Yəni İsmail Cəlilov da insandır. İsmail Cəlilovun da haqqları var, İsmail Cəlilovun da ailəsi var. Yəni biz demokratiyayıqsa, biz İsmail Cəlilovun da haqqlarını tanımalıyıq. Yəni budurmu demokratiya? Yəni bizim qrupda maraqlı bir şey danışım. Azərbaycandan Xarici İşlər Nazirliyində işləyən bir çox cavan bir oğlan gəlmişdi bura. Bir təqribən 10 ilin söhbətidir. Onunla söhbət eləyirdim, mənə çox maraqlı idi. Dedim ki, bax müəllim, siz danışırsınız, müəllim deyirəm, ona 25 yaşı vardı maksimum. Məndən xeyli cavan. Yəni necə deyim, hörmət əlaməti olaraq deyirəm ki ona. Müəllim, bax siz deyirsiniz ki, Azərbaycan Avropa ölkəsidir, elə, elə. Siz deyirsiniz ki, Azərbaycan Avropa Birliyinə üzv olacaq, elə, elə. Deyirəm ki, bax sabah Brüsseldə yəni Azərbaycan Avropa Birliyinə qanun yəni üzv olsa, Brüsselin dediyi qanunlar, Brüsselin qəbul etdiyi qanunlar Azərbaycanda ailəlik təşkil edəcək. Yəni Belçikadan, yəni bütün Avropa Birliyi ölkələri bir şey qəbul etsə, yəni Azərbaycanda da bu icbari olacaq artıq. Halbuki indiyənə kimi Parlament Assambleyası və Avropa Şurasının üzvüyük. Avropa İnsan Hakları Məhkəməsinin qərarlarını bu ölkə hələ də tədbiq etmir. Bu biabırçılıqdır. Yəni, baxın, dediyimə. Deyirəm ki, bax, sabah Brüssel Azərbaycana desə ki, geylərin haqlarını qorumaq lazımdır, geylərin haqlarını tapdalamaq olmaz. Siz neyəcəksiniz? Mat qalır, baxır mənim üzümə. Deyirəm, bax, Flankəs bəy, adı indiyənə kimi yadımdadır. Çox cavan oğlanıdır. Biraz sadə, necə deyim sizə? Təmiz, saf insanıdır. Yaxşı anlamda deyirəm bunu. Deyirəm ki, bax, onda neyini? Yox, deyir, axı bu bizim ənənə, qanun nədir? Dedim ki, yox, elə şey yoxdur. Sən Avropa Birliyinin üzvü olsan, sən doğrudan da demokratiya yaratsan, sən məcbur olacaqsan, bütün vətəndaşların haqlarını qoruyasan, bütün vətəndaşlarına, məni kimi haqqı tanınmayan insanların haqlarını qoruyasan. Neyinəcəksən onda? Qaldı, yəni nəmnüm elədi, bir şey cavab verə bilmədi. Onunla da bitirdik bu Avropa Birliyi söhbətini. Demokratiya nə olan şeydir? Biz hamımız bunu deyəndə çox fərqli şeyləri fikirləşirik. Fatimə Mövlamlı baxır bizə. Fatimə, salam. Sənin yatmamağın məni biraz narazı eləyir. Biraz narahat edir daha doğrusu. Ümid eləyirəm ki, sizin vaxtınıza heç birinizə, sənin də heç birinizdə vaxtını almıram. Как же я скучала по вашему голосу, да, современному моему любимому радио. Если уж то опять слышу и не только, но и вижу огромный респект. Зуля Джават, привет. Очень приятно слышать. Я очень рад, что вы меня помните по тем временам. Я рад, что вы будете смотреть меня и на Фейсбуке, и на моем канале. Belə ki, görürəm ki, mən çoxlu insana yatma imkanı vermirəm. Ona görə gəlin belə danışaq, mən gedim. Siz də yatın, gecəniz xeyirə. Allah qoysa, bizim kanalımıza gələ bilərsiniz istədiyiniz vaxt. Çoxlu verilişlər yazmışıq. Bilirəm avqustu, bilirəm az baxırlar, bilirəm insanlar dincəlir, bilirəm ki, yəni xəbərlər o qədər də yikbin deyil, ona görə yəqin ki, yəni ara veririk. Biz də ara verəcəyik, mən də Bermudaya uçacam bu yaxınlarda. Sentyabrda. Ona görə bir qədər, bir müddət qarşınıza çıxmayacaq. Əvvəlcədən deyirəm ki, narahat olmayasınız buna görə. Nəysə, gecəniz xeyrə qalsın. Sualınız olsa, Facebookuma yazın. Öpürəm sizə hamınızı. Sağ olun.